Dünyana kadar Azerbaycan iktidarı tarihte durmuştu Ermeni-Rus ittifakında. Bugün Türkiye'nin bir yerdedir. Bu da bize Türkiye'nin buradaki iştirakıyla bağlı muhalefetin mövqeyi açık ve ne şekilde ortalığa koymadı. Bilirsiniz, bütün dünyada da böyle tersine hakimiyetlerin mövqeyi esas götürülür mü? Xüsusən bu cürə mübahisəli məsələdə, bu cürə tutaq ki, ciddi məsələlərdə həm də ictimaiyyətin diqqəti esas götürülür. Yəni biz ictimaiyyətin bu məsələdə mövqeyinin, iktidarı mövqeyindən eyni olduğunu, Dağlıq Qarabağın azad edilməsinin hərbi yolundan gündəmə gətirilməsinin, hər hansı bir Ermənistan tərəfə güzəştin verilməməsi məsələsi beynəlxalq hüquqa uyğun olaraq. Ortalığa qoymalıyıq ki, səhv Azərbaycan iqtidarı da Azərbaycan ictimaiyyətinin mövqeyini bilsin, dünya da bilsin, Azərbaycan iqtidarı da bilsin və bu mövqeyi nəzərə alsın. Çünki Dağlıq Qarabağ iqtidarını bilərsiniz, müsnasında bir şey yoxdur. Azərbaycan konstitusiyasına görə bilirsiniz, ərazi haqqında konstitusiyamızda müddəa var. Həmin müddəanın birinci bəndində açıq şəkildə yazılır ki, Azərbaycan əraziləri hər hansı bir başqa xalqa, başqa dövlətə verilə bilməz. Yəni, belədirsə, onda bu Minsk qrupu, bu Qarabağına baxan aparılan danışıqlarda məqsədləndir, tez-tez deyilir, erməninin də maraqlarına uyğun. Erməninin burada nə marağı var? Mənim ərazimi işğal edib və burada erməninin 30 ildir zaten erməni burada öz maraqlarını təmin edib, faydalı qazıntılarımızı istismar edib, torpağımızı istismar edib, bizim mədəniyyətimizi oğurlu. Tabi erməni beynəlxalq hüquqa görə işğalın nəticəsindən erməni bəhrələnə bilməz. Konstitusiyamıza görə ərazilərimizi başqasına verə bilməz. Onda bu danışıqlardır, boş-boş vaxt itirməkdir, daha bu şeyi uzatmaq nə mənası var? Bir bizim problemimiz. Qarşımızdakı gücünə qeyri-bərabər bir vəziyyətdə olmağımızdır və 30 ildir Qarabağ ona görə azad olunmurdu ki, qarşımızda Rus-Erməni ittifaqı var. Bugün Allah'a şükür bizim yanımızdakı cəhvə Ermənin yanındakı duran cəhvədən genişdir və bizim qabağımızda duran qüvvəyə qarşı daha nəhək bir qüvvə durur. Bugün Ukrayna Ermənistana qarşıdır, bugün Rusiyaya qarşı Belarusiya açıq şəkildə hərbi əməliyyətlərinin birisində çox ciddi gərginlik var. Rusiya istəyir ki, Belarusiyada aranı qarışdırsın. Ukraynanın Belarusiyada çox ciddi hərbi ittifak yaradılıb Rusiya qarşı. Eləcə Ukrayna bizi dəstəkləyir və beləliklə bizim düşmənimizə qarşı böyük bir cəhvə formalaşır. Bizim istəyimizdən asılı olmayaraq. Eyni zamanda Rusiya beynəlxalq ictimaiyyətdən blokada alınır. Bu yaxında da birisi Çin qərar qəbul elədi Putinin. O fikirlərinin Çində təbliğ edilməsini qadağan edən bir qərar. Bu çox ciddi bir qərardır. Rusiyanın öz içərisində çox böyük bir xalq hərəkatı başlayıb. Gidin Rus internet televiziyalarına, azad mətbuata, baxın görün Putin haqqında nələr yazır Rus vətəndaşları. Yəni, belə bir vəziyyətdə torpaqlarımızı azad etməmək üçün heç bir əsasımız yoxdur. Yalnız bu, açıqı deyim, biz Qarabağ azad eləmirsə, buradan belə çıxır ki, Qarabağı azad etməkdə bizim hakimiyyətin maraqları yoxdur. Çünki heç bir nə iqtisadi, nə siyasi, nə hərbi səbəb yoxdur Qarabağ azad eləməməyimiz. Bütün imkanlarımız hərbi deyirsiniz, buyur. Pakistan, Azərbaycan, atom bombası ilə bizim yanımızda, Türkiyə bizim yanımızda, qoşunlarının burada. İqtisadi cəhətdən deyirsiniz, iqtisadi cəhətdən həmişə demirsiniz, Ermənistanın 100 dəfə güclüyü, bu iqtisadi üstünlüyü. Siyasi cəhətdən beynəlxalq hüquq, bizim tərəfimizdə də artıq Ermənistan işğalcı tərəf kimi tanınması məsələsi müzakirə çıxarılıbdır. Eyni zamanda Rusiyanın düşmənçiliyi dövlətlərin hamısı Gürcistandır, Ukraynadır, Moldaviyadır, hamısı bizim yanımızdadır, çünki düşmən birini. Belə bir vəziyyətdə Qarabağı niyə bugün azad eləmirik? Bu suala heç cavab verə bilmək. Yalnız bir cavabı var. Biz Qarabağı ermənilərə verməkdir ona görə. Başqa cürə Qarabağı niyə azad etmirik və bu əməliyyatı başlamırıq? Bunun heç bir ağla batan məntiqi cavabı yoxdur. Artıq Rusiyada, Ermənistanda psixolojik olaraq bunu qəbul edirlər. Məsələn, mən Ermənistan mətbuatını izləyirəm. Ermənistan siyasi liderləri, jurnalistləri, ziyanları Dağlıq Qarabağın tezliyinə Azərbaycana qaytarılacağına da bəziləri özləri deyir ki, Qarabağın qaytaraq ki, yəni ağır iki verməyək. Amma bəzi avantüristlər var ki, belə cay müqamət göstərərik. Belə indi istəyirlər də, görə bu məsələn xüsusunlar Rusiyanda agentlər var orada bilirsin. Onlar da çalışırlar Rusiyanın dediklərini hədə keçsinlər. Bəzilər isə deyir ki, artıq mütləq Qarabağ Azərbaycan bizdən alacaq. Və üçün nəinki Qarabağ, hətta Ermənistanın ərazisinə doğru bu qoşunlar irəliləyəcəkdir. Yəni, belə bir vəziyyətdə düşmənimiz özü belə Qarabağı qaytarmaqla bağlı məsələni müzakirə edirsə, Rusiyanın özündə bu məsələ müzakirə olunursa, Azərbaycan hükuməti nəyə gözləyir? Azərbaycan xalqı nəyə gözləyir? Bizim daha bir gün, beş gün Qarabağın işğal altında qalmasına dözümsüzlük nümayiş etdirməliyik. Yəni, prezidentdən tutmuş adi vətəndaşa qədər. Çünki, açıq deyim, bundan əvvəl biz başa düşürdük.
ordumuz kifayet kadar güçlü değildi. Türkiye kifayet kadar güçlü değildi. Regional güç rolunda sıçramadı. İran açık şekilde destekliydi Ermenistan'ı. Bazı devletler destekledi. Rusya durmuştu onun yanında. Atom bombasıyla tehdit edildi. Bununla falan beş meçen. Ama bugün situasyonda 180 derece Azerbaycan halkının xeyrinə dəyişib, ədalətin xeyrinə dəyişib, beynəlxalq hüququn dəyişib. Baxın, Dağlıq Qarabağ məsələsində Rusiya Ermənistan tərəfinin inatlı mövqesi dünya müharibəsi deməkdir. Bunu hamı dünyada bilməlidir. Bu, burada bir hərbi münaqişə başlayacağı təqdirdə Ukrayna, Belarusiya, oradan Rusiya qarşı müharibə ilə bu müharibəni başlayacaq. Bu baxımdan mənə elə gəlir ki, Rusiya bu məsələyə müdaxilə eləməyəcək. Əgər içimizdəki Rusparas qüvvələr heç olmasa bəraat almaq istəyirlərsə, uzun illər Rusiyaya xidmət eləməlilərinin belə deyək, Azərbaycan xalqının başlaması istəyirlərsə, Rusiya ilə olan əlaqələrdən istifadə edib Rusiyanı bu məsələdə neytrallaşdırmalıdır və Dağlıq Qarabağın qaytarılmasında net şəkildə mövqe tala qoymalıdır. Ramiz Mehdiyevindən tutmur, parlamentodun balaca getlərə qədər. Hamı Dağlıq Qarabağın qaytarılması məsələsində bir mövqədən durmalıdır. Dağlıq Qarabağ yoxsa burada ait biri çıxır millət vəkili deyir ki, bizə Türkiyə lazım deyil, biz Türkiyəsində Qarabağ azad edə bilərik. Evet. Adama deyirlər 30 illi niyə azad eləmirsən? Əgər Türkiyəsində sən Qarabağ azad edə bilirsən, niyə azad edə bilmirsən indiyə qədər? Və ya da bir başqası durur, Azərbaycan Türkiyə əlaqə, yox, bu türklər elə söz səviyyəsində bizə dəstək verir. Hətta hərbi təlimlərdən qabaq, mətbuata baxın, bəzi adamlar da heç vaxt Türkiyə bizə hərbi cəhdi gördünüz? Necə böyük nəhəli qoşun yeridir. Yəni bu baxımdan bütün şərtlər Azərbaycan xeyrinə dəyişibdir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Güc nisbəti bizim tərəfimizə müsbət şəkildə dəyişibdir. Və Azərbaycan xalqı öz torpaqlarını geri qaytarmaq istəyir. Vəssalam. Burada gün itirmək, saat itirmək, gec girmək Qarabağa vətənə xəyanətdən başqa bir şey deyil. Burada elə bir ağıllı arqument yoxdur ki, çıxıb deyək ki, ay xalqımız, bu səbəbə görə biz Qarabağı qaytara bilmirik. Yalnız bunu deyə bilər. Biz Qarabağı qaytarmaq istəmirik. Zaten biz dəfələrlə bundan əvvəllər də gördük ki, hətta rəsmi şəkildə Amerika Birləşmiş Ştatları Dövlət Departamenti öz bəyanatlarında qeyd edir ki, Azərbaycan tərəfi öz torpaqlarını işğaldan azad etmək istəmir.